Hər kəsə salam dostlar. Bu gün yepyeni bir coinlə qarşınızdayam dostlar. Royal Flush Coin. Yəni Royal Flush Coin deyə bilərik dostlar. Bu coin vebsaytının tasarımı həqiqətən çox superdir dostlar. Mən bu coinə biləzli inceledim. Videoda nəvə nə danışacağımı bilmək üçün dostlar. Amma vebsayt həqiqətən çox xoşuma gəldi dostlar. Detallar və s. çox gözəldir. Yəni ən sadə detayı bunu göstərir. Dostlar gördüyünüz kimi Cmore Mumsi more I did and belə çıxırdısa həqiqətən o da çox gözəldi dostlar. Mən çox xoşuma gəldi. Əgər gördünüz kimi oynaq bir arxa planlarda da dizayn de həqiqətən çox gözəldiz yəni dostlar. Burda poker onlayn get kripto, yəni yeni nəsə kriptovalyuta çıxardılar dostlar. Tutaq ki, dostlar, yəqin siz Instagram-da və s. çox yerdə bX, Edmonds bet və s. bunların reklamını görürsüz dostlar. Yəni onlara pul yatırırsan və s. Yəni, pul yatıranda 10 faiz faiz çıxır, amma bu dostlar bu artıq öz coin ilə ödəmə alacaq dostlar. Yəni əgər siz burada onun veb saytı sahibi, veb saytında oyun oynamaq istəyirsinizsə, yəni pul yatırmaq istəyirsinizsə o u nas siz yazacaqsınız dostlar. Yatırım edəcəksiz və bu coin vasitəsilə və bu coinə alıb atmaq olacaqsınız. Siz, siz də hər dəfə alıb atanda 2 faiz vəsaitə faiz çıxıb coin token yandırılır dostlar və bu sayədə coinin qiyməti qalxa qalxa gedir. Yəni əgər siz bu coinə oyun oynamıram deyəndə alıb saxlaya bilərsiniz dostlar. Onsuz da oynayanlar hər dəfə bu coinin yandırılmasına kömək edəcək dostlar. Və kömək etdiyinə görə budur böyüyə böyüyə gedəcək dostlar. Bu bu şəkildə dostlar belə bir ə məlumat verim. Daha sonra dostlar sizə bunun tokenomiz haqqında məlumat verəcəm. Gördüyünüz kimi total supply bizə məlumat elə 1 milyon sayı var dostlar. Burada RFC-dir tokeninə qısa adı dostlar. Kontrakt adresini veriblər bizə. Prosta hələ elə çıxmayıb dostlar. Yaxın zamanlarda presəl olacaq. Yəni 20% presəl satış olacaq. Devim valeti 2% dostlar, trade 55%-dir. Yəni likvid 55%dir. Yandırım on faz olacaq dostlar. Yəni bet saytına 8% qoydu da marketdə 5% dostlar. Burda alın zaman dostlar 14% fəaliyyət və satan zaman isə dostlar 14% yenə də eynidir dostlar. Satım və alın eynidir. Amma belə bir şey var ki, dostlar, bu coin-i siz PancakeSwap-dan alacaqsınız deyə belə olacaq. Əgər şeydən alası olsanız ən vebsaytdə pul yatırsaz, onlar orada sizə coin kimi yazacaqlar. Məsələn, dollar da yatırsaz, coin kimi düşəcək, onun qarşısında coin verəcək. Burada get crypto to next level deyir dostlar. Yəni Royal Betin next-də gələcək planlar haqqında məlumat verirlər. Yəni bir növ roadmap deyil də dostlar, roadmap Buyur, bitirəcəyəm məlumatı dostlar. Nə olduq haqqında Flying Trading betting platform. Yəni dostlar, ən gözəl platform burada edəcəklər. Sürətli ödənişlər və ə, tam güvənli şəkildə edəcəklər bunu. Turnirmanlar olacaq dostlar. Sponsorlu turnirmanlar keçiriləcəklər. Daha sonra sosial mediada reklam verəcəklər. Streaming məktəblər school bet, yəni insanlara necə Pul, pul yatırmaq məsələsi, onun haqqında aylıq ödənişli dərslər keçmə vəsaitlə çox gözəl bir proqramdır, dostlar. Mən açığı belə şeylərə ilk dəfə inanmırdım, dostlar. Amma veb saytının dizayni və adminlərlə danışdığım zaman çox xoşuma gəldi, dostlar. Adamlar işinin öhdəsindən. Demə bu videonun ikinci dəfə çəkirəm ki, birinci dəfə bəyənmədilər, dostlar. Yəni ən azından işlənə diqqət yetirdiklərini belə oradan bildim, dostlar. Burada gördüyünüz kimi stage 1, yəni addım 1, dostlar. Ruhət məqamı haqqında nə edəcəklər? Sosial media və blog Əsasən media və ve veb sayt düzənlənəcək, launch olacaq dostlar. Daha sonra press olacaq, patik zətfə listənəcək. Rüya Betin launch olacaq. Belə-belə dostlar artacaqdır. Burada nə olacaq, kimdən olacaq desə dostlar. Yəni holderlərin sayı artacaq ə elə ERC-20-nı yaradacaq dostlar, decentraliz olunmuş şey yaradacaqlar. Daha sonra NFT-ləri yaradacaq və s. dostlar. Burda tem haqqında məlumat verəcək. Tem adı Kasperdir dostlar. Liam Mordehita daha yaxşı məlumat ala bilər. Yəni yaradıcının adı Kasperdir dostlar. Bu strukturda məlumat alacaq. Aşağı bizim tərəfdaşlarımız deyəndə çox yaxında Instagram tərəfdaşları və səri hamısı eşləncək dostlar. Burda YouTube kanalları, Telegram kanalları, Twitter kanalları və s. hər hansı hamsını əlmat var dostlar. Hamsını açaq bir-birincəy dostlar. Burda gördüyünüz kimi haqqında məlumat almaq üçün o adamın bura daxil olub. Yəni bayaqki ee TC-nin haqqında məlumat almaq olar dostlar. LC e haqqında məlumat almaq üçün də ətraflı linkin hesabını tapa bilərsiniz dostlar. Gördüyünüz kimi bütün hər şey qorunur dostlar. Yəni e, bütün hər şey satını alıblar. E, bu da ciddi yanaşdıqlarını göstərir. Gördüyünüz kimi dostlar, C-nin şəkli və s. elə burda profildə çıxır. Sü hüququnda məlumat veriblərsiniz. İstəsəniz bunu gələb ətraflı oxuya bilərsiniz. Gördüyünüz kimi bu da ilk videoları dostlar. E, Royal Flush Coin-in dostlar. Abunə olun axı dostlar.

bu Portuqaliya sistemidir dostlar. Yəni Portuqalların necə dəladə etdiyi bir şeydir. Twitter səhifəsinə follow qotaqdır. artıq 544 nəfəri var dostlar. Burada pressə ilə başlayacaq deyirlər. 11 sentyabr, yəni bu axşam pressələnəcəyi deyirlər. Pressənin nə olacağı haqqında məlumat veriblər və Gmaillər e, haqqında məlumatdır. Burada sağ dostlar, burada Instagram hesablarını takip eləyək dostlar. Gördünüz ki, mədə 1200 nəfərlik Instagram hesabları var. Aşağı inin dostlar və burada Telegram kanallarına gedək dostlar. Telegram kanallarına daxil olaq yuxarı Telegram kanalları varlı və Telegram kanalına bir daha bağlı dostlar. Görəndiniz ki 147 nəfər artıq var dostlar. Niyə çox yaxşıdır, çox məyənlidir məndə dostlar. Mən çünki həqiqətən dostlar bu coinin adminləri Yəni bot basmırlar. Hal-hazırda hal yəni özləri üçün işləyirlər dostlar. Yəni nə bot basmaq vəsaitə heç nə edəmlər. Ən azından bu da gəlirçəkliyi daha yaxşı eləyir dostlar. Reklam verməyə başlayırlar dostlar digər saytlarda reklam vermək məsələ bir YouTube kanalına reklam veriblər. Artıq bahalı bir qiyməti necəsədir dostlar. Yəni qiymət yox daha dürüstüm. Özür istəyirəm. Səhv dedim. Yəni baxışı necədir? Si você quer vender online. O gədər digital blitz kanalına reklam veriblər dostlar. Yəni gördüyünüz kimi 11.8 min abunəçisi var dostlar. Bunların bet saytında incələyəcəyəm sizinlə bir yerdə dostlar. Mən bir də nə mə mənə göndərdikləri linkdən b veb saytlarını incələyim dostlar. Burada gördüyünüz kimi Coinflash betin linkini mənə göndərmişlər dostlar. Burada daxil olun link açım sizin gözünüzün qarşısında. Görürsünüz ki, dostlar, artıq burada linki qarşımıza çıxanda belə bir səhifə çıxır. E, yəni Fullish Queen-in bizə ee veb e, saytıdır. Burada mərc oyunları var, dostlar. Yəni futbol və s. Burada bircə şey göstərədim, dostlar, sizə. Mənim çox xoşuma gəldi, həqiqətən. Yəni mən bir burada liqalar var. Burada liqalar olmalı, dostlar. Bir dəqiqə mən necə tapırdım? A deyib bir dəqiqə burada desən məndə durdu de dostlar. Amma Azərbaycan liqası da var. Yəni axtarsız tapa bilərsiniz dostlar. Azərbaycan liqası məsələ a, gördünüz ki dostlar, Azərbaycan Premier Liqasının yəqin gördüz. Azərbaycan Premier Liqası var idi orada. Qarağöylə keçdi oynuyurdu dostlar. Yəni Azərbaycan Premier Liqasını, Türkiyə Premier Liqasını hamısını içliplər dostlar. Mən çox bəyəndim, məğləbətən mənə çox xoşuma gəldi. Siz istəsəz mən bunlarla danışıb e, burada gördüyünüz kimi oynamaq olar bilər dostlar. Oynamaq üçün və ya qeydiyyatdan keçmək üçün burdadır axı. Deyəsən də qeydiyyat yaradılmır dostlar, çünki ilk olaraq coinə e, yığılmışdır dostlar. Ancaq administratorlar giriş edə bilərlər bu dəqiqə. Yəni e, çünki hələ veb sayt üzərində işlər gedir, bu oranlar və sərə hazırlanır dostlar. Bu, Siz də bunların Telegram kanalına gələ bilərsiniz. Mən burada öz suallarınızı verə bilərsiniz dostlar. Mən dinlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, videonu bəyənməyi, yardan çıxartmayın. Bütün linklər vebsaytdə var. Əgər məndə sponsor paylaşım etmək istəyirsinizsə, açıqlama qismına mə yaza bilərsiniz. Sağ ol, səmat qan gələn videolarda görüşəniz.